Respublikanın yol infrastrukturunun yeniden qurulması, müasir səviyyəyə çatdırılması ilə bağlı uğurlu layihələr hər bir bölgəni, rayonu və kəndi əhatə edir. Bu cür layihələrdən biri Daşkəsən rayonunun Daşkəsən Xoşbulaq Astaf avtomobil yolunun yeniden qurulmasıdır. Azərbaycan Respublikası Prezidentinin sərəncamı əsasında yenidən qurulan sözgedən yolun uzunluğu 31 kilometr təşkil edir. 7000 nəfər əhalinin yaşadığı 9 yaşayış məntəqəsini birləşdirən bu yolun 11 kilometr hissəsi köhnə, yararsız asfalt, 20 kilometrli hissəsi isə torpaq yoldan ibarət idi. Sözsüz ki, bu, vətəndaşların rahat gediş-gəlişinə maniyə yaradırdı. Yağış yağan kimi yenə dərə olurdu, maşınlar getməsiz, gəlməsiz çətinlik törədirdi. Hə, bax belə. İndi də sağ olsunlar, indi yavaş-yavaş gəlirlər də, işləyə-işləyə gəlirlər, yaxşıdır, çox. Belə əl olacaq, mən elə fikirləşirəm ki, çox qəşəng yol olacaq. İndi yolda olandan sonra dəxilər 40 dəqiqəyə gedirdik buradan kəndə qabaq dəfəyə. İndi 10 dəqiqəyə gedirdik də belə. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən hazırda 4-cü texniki dərəcəyə uyğun 2 hərəkət zolaqlı olmaqla təkmilləşdirilən yolun yenidən qurulması ilə bu problemlər geridə qalacaq. Tikinti layihəsinə uyğun hazırda yol boyu torpaq işləri, yol yatağı və yol əsasının inşası aparılır. Yolun 4,2 kilometrli hissəsində 4-bucaqlı su keçidin tikintisi işləri görülür. Artıq yolun əsası hazır olan 5 kilometrli hissəsinə 2 qat yeni asfalt beton örtüyü döşənib. 8 kilometrli hissədə isə asfalt örtüyünün alt layın döşənməsi işləri icra olunur. Sadalanan işlərə paralel olaraq yolun altından suların ötürülməsini təmin etmək məqsədi ilə zəruri yerlərdə 68 su ötürücü borunun quraşdırılması işləri sona çatdırılıb. Layihə çərçivəsində yolun 25-ci kilometrliyində yerləşən mövcud 2 ədəd bir aşırımlı avtomobil körpülərində bərpası nəzərdə tutulur. Agentliyin rəhbərliyin birbaşa nəzarəti altında mövcud tikinti norma və qaydalarına uyğun olaraq texnoloji ardıcılıqla və yüksək keyfiyyətlə aparılan tikinti işlərinin sonuncu mərhələsində yol nişanları və məlumatverici lövhələrin, siqnal dirəkləri və dayanacaqların quraşdırılması, yolun üfüqi nişanlama xətlərinin çəkilməsi işləri aparılacaq. Avtomobil yolunun tikintisi ilə vətəndaşların gediş-gəlişi xeyli rahatlaşacaq, yük və sənişin daşıması asanlaşacaq, yol boyu yaşayan vətəndaşların həyat şəraitinin yaxşılaşmasına gətirib çıxaracaq, kənd təsərrüfatının inkişafına müsbət təsir edəcək. Yolunuz açıq olsun.